İlyas Əfəndiyev, Şəhərdən gələn ovçu. Ovçu piri oylağa çatanda dan yerindən soyuq külək əsirdi. Düzənliyə çökən boz duman tərpənib qərbə doğru çəkilməyə başladı. Üfüqdən uzanmış şualar altında parlayan körpə payız otları üşüyürmüş kimi titrəşirdilər. Ovçu piri lap ayağının ucuna qalxıb, yaxındakı şehli yovşan koluna qonan çoban aldadan quşundan gözünü çəkib başını qaldırdı. Bu zaman aralanmaqda olan duman içindən başqa bir ovçunun çıxdığını gördü. Onun əynində içi xəz gödəkçə, ayaqlarında iri əsgər çəkmələri var idi. Azca yana əyilmiş gümüşü papağının yanlarından, vaxtından tez ağarmış qıvrım saçları görünürdü. Sol əlini belinə boş bağlanan qatara keçirmiş, sağ əli ilə çiynindən asılan təzə qoşəlülənin qayışından tutmuşdu. İri çal bığları onun qarabuğdayı üzünə yetkin, ağır bir görkəm verirdi. "Sabahın xeyir ovçu qardaş," deyə o bəkdən səsləndi. "Papirosun yoxdur." "Sabahın xeyir," deyə ovçu piri ayaq saxlayıb, qədim taxta qutusunu çıxardı və dedi, "Tütünüm var, bəri ver görüm," deyə dumandan çıxan ovçu ona yaxınlaşdı. "Papirosum yadımdan çıxıb, qalıb maşında, nəfəsim lap qaralıb." "Maşının harada qalıb ki?" "Maşınım kəndin yanındadır." "Görünür şəhərdənsən." Yeni ovçu, "Bəli," dedi, "şəhərdənəm." Ovçu piri öz tüfəngini çiyninə salıb, şəhərdən gələn ovçunun tüfəngini alıb diqqətlə nəzərdən keçirdi. Günəşdən, ayazdan yanıb qaralmış arıq sağlam özü birdən-birə canlandı, gözləri parladı. "Bunlar yaxşı tüfənglərdir. Mən də bir adamda bunun birinin yerini eləmişəm. Gərək nə cür olsa pul düzəldib onu alam." Ovçu piri çat-çat olmuş qabarlı əlini ehtiyatla tüfəngin lüləsinə çəkərək sahibinə qaytardı. İndi duman tamam çəkilib getmişdi. Yeni göyərmiş otların, yayda qurumuş tikanlı qanqalların arasında tək-tük sarı, firuzəyi çiçəklər görünürdü. Deyə ovçu piri yanıqlı bir səslə dilləndi. "Biz gəldi gedərik, sən yaşa dünya. Bu hardan yadında qalıb, ay ovçu qardaş?" deyə şəhərli soruşdu. "Heç bilmirəm, hardan yadımda qalıb. Ancaq yaxşı deyib." Şəhərdən gələn ovçu xeyli uzaqda, düzənlə göyün birləşən yerində bir dəstə ceyran gördü. Onlar dayanıb nə isə dinləyirdilər. "Aşağı yat," deyə piri yerə çökərək şəhərlinin ətəyini dartdı. Lakin birdən elə bil ki, sürü nədənsə hürküb, ildırım kimi qaçıb gözdən etdi. "Vay!" deyə piri təəssüflə dilləndi. Ancaq çox çəkmədi ki, sürü yenidən göründü. Ceyranlar bir an dayanıb bir-birinə sığındılar. Sonra tərpənib o yandan bəri qaçmağa başladılar. "Düz üstümüzə gəlirlər," deyə ovçu piri sevinclə səsləndi. Ancaq balaca qımıldandın, heç nə. 50-60 addım qalmış, atacıyıq." Ovçu piri yoldaşını dümsüklədi. Bu, hazır ol demək idi. Lakin şəhərli ovçu bunu hiss eləmədi. Onun sevinç və heyrətlə baxan gözləri kolların, uca qanqalların üzərindən atla-atla gələn sürüdə idi. Onların şəvə kimi qara dırnaqları tez-tez havada parlayırdı. İndi şəhərdən gələn ovçu onların balaca, qəşəng ağızlarını, iri, qara gözlərindəki mehriban və ürkək ifadəni aydınca seçirdi. Ovçu piri ceyranları nişan alanda, şəhərli ovçu gözlərini ceyrandan çəkmədən onun tüfəngindən yapışdı. "Dayan," deyə həyəcanla əmr etdi. Ceyran sürüsü hürküb bir göz qırpımında uzaqlaşdı. Ovçu piri əvvəlcə şəhərliyə, sonra da əldən çıxmış ceyranların dalınca baxdı. Sonra yenə şəhərdən gələn ovçuya sarı dönərək, "Əşi, necə yəni dayan?" deyə təəccüblə soruşdu.
sürünü nəzərləri ilə izləyən şəhərli ovçu cavab vermədi. Ovçu piri dikəlib oturaraq yanıqlı-yanıqlı deyindi. Vay səni! Heyf! Heyf! Sürü tamam gözdən itəndən sonra şəhərli ovçu dərindən nəfəs alaraq üzünü ovçu piriyə döndərib soruşdu. Nə buyurdun? Nə buyuracağam? Deyə ovçu piri yenə təəccüblə ona baxdı. Sonra yuxudan təzə ayılan adamla danışırmış kimi bəkdən əlavə elədi. Bir sürü ceyranı əldən çıxartdın. Şəhərli ovçu tüfəngini çiyininə salıb, qabaqda ovçu piri isə ürəyində deyinə-deyinə onun ardınca gedirdi. Birdən şəhərli ovçu papağını gözünün üstünə çəkib, fitlə çobanı çalmağa başladı. Ovçu piri çobanı havasına qulaq astıqca, sanki əsəbləri yavaş-yavaş yumşalır, 30-40 il qabaq həmin bu yerlərdə qoyun yayılıma çıxardığı aydınlıq gecələr yadına düşürdü. Gözəl sürü idi, deyə şəhərli fiti kəsərək bayaqki sözləri təkrar etdi. Axşama yaxın bərk yağışa düşdükləri üçün şəhərli maşının yanına qayıda bilməyib, ovçu pirinin təklifi ilə onlara getdi. Evə daxil olduqda ovçu piri arvadı Gülgəzi səsləyib dedi, tez ol, çay çörək hazırla, qonaq da səhərdən acdı. Yaman yorulmuşam ovçu qardaş, deyə şəhərli ovçu tüfəngini divara söküyüb, arvadın saldığı döşəkçənin üstündə əyləşdi. Mütəkkə yastıq da qoy, deyə ovçu piri arvadını səslədi. Sonra özü də gəlib qonağın yanında oturaraq dedi, ayağını soyun rahatdan, bu saat bir yaxşı çay içərik, yorğunluğumuz çıxar. Bir də görüm, acığım yatdı ya yox, deyə şəhərli ovçu gözəl, yorğun gözləri ilə gülümsədi. Canın sağ olsun əşi, deyə ovçu piri mərdanə cavab verdi. Səhər ovçu piri oyandığı zaman şəhərli çıxıb getmişdi. Nə qədər elədim, çaya qalmadı, deyə Gülgəz xəbər verdi. Öz tüfəngini qoyub, səninkini götürdü. Dedi ki, kişi ilə dəyişmişik. Necə? Deyə ovçu piri qulaqlarına inanmırmış kimi, tələsik qalxıb şəhərlinin divara söykənib qalmış qoşəlülləsini əlinə götürdü. Ovçu piri əlində tutduğu qoşəlülləyə xeyli baxdı. Sonra ağır-ağır dedi, kişinin adını da soruşmadım. Bu hadisədən xeyli keçmişdi. Sərin bir yay axşamı ovçu piri öz zağlı qoşəlülləsini onun 30 ildən qalma köhnə tüfəngi ilə dəyişib xəbərsiz gedən o qəribə ovçunun əhvalatını klubun qabağına toplaşmış kəndlilərə yenicə nağıl edib qutarmışdı ki, radioda böyük Azərbaycan şairi Səməd Vurğunun Ceyran şeirini oxudular. Xeyli müddət kimsə dinmədi. Hərən nəzəri bir nöqtəyə dikilmişdi. Vah! Vah! Deyə xəyala getmiş ovçu piri birdən səsləndi. Elə bil, kişi hamısını öz gözü ilə görüb yazıb.